sevginin yaşı varmı? Bayaq dedin ki, Vəfa, bizim bu yaşımız deyil ki, sevgi. Yox, bu sevgi. İndi onu söz gəlişi deyirəm. Təbii ki, indidən söhbət getmir, biz də sevmişik, dibini yaşamışıq, dərinliyini yaşamışıq. Ya, indi artıq bizdə doğmalaşma, ailə bir neçə ildən sonra, bir müddətdən sonra daha bir-birinə doğmalaşır, yaxınlaşır, əzizləşir. O sevgidən də ötə olur. Məsələn, mənim üçün hörmət bir nömrəlidir. Mən o aşırı sevgini istəmirəm, amma qarşımdakı mənə elə hörmət qoymalıdır ki, mən ona o hörməti qaytara bilim. Mənim üçün birinci hörmətdir. İstər qadın, istər kişi, istər ata, istər ana, qardaş, evladım belə. Mənim yanımda bircə damcı, səs tonunu bir damcı mənim üçün, məsələn, mənim oğlum qaldırsa, o mənim üçün ən böyük hörmətsizlikdir. O saat mənə elə pis təsir edir. Mənim üçün sevgi deyilən şey hərənin anlamında fərqli-fərqli açılardan yozulur. Sevgi atıya da olmalıdır, anıya da olmalıdır, evlada da olmalıdır. Yox, onu bildi, onu bildi. Yəni, mən siz dediyiniz sevginin, bu biri sevginin mən dibini ilk görmüşəm. Ona görə də ondan o qədər şeirlər yazmışam. Yazdığım şeirlər haradan əmələ gəlir? O ayrılıqdan, həsrətdən, yaralı ürəkdən, bəli.